O anarın piyesləri əsasında mən, sən, o və telefon dindirir əsri bizi. Ötən ilin son gecəsi teletamaşalarını ekranlaşdırıb. Həmin dövrdə sənət uğurları ilə yanaşı təhsilini də davam etdirib. 1973-cü ildə müsabiqə yolu ilə qəbul olunduğu Sankt-Peterburq Dövlət Teatrı Musiqi və Kinematografiya Akademiyasını 1978-ci ildə uğurla başa vurub. Ramiz Həsənoğlu Hamlet Xanızadənin, Həsən Əbluçun, Yaşar Nurinin rol aldıqları Qatarda televiziya tamaşasından sonra daha artıq populyarlıq qazanır. Mən nəsiniz? Adım Qasımdır. Qasım kişi. Eşi. Yatəndə səsin çıxmır ki. Nə buyurdunuz? Deyirəm, yatanda xorulamırsan ki. Onun quruluş verdiyi teletamaşalar sırasında ən uğurlu alınanlardan biri də Hüseyin Cavidin eyni adlı əsəri əsasında ekranlaşdırdığı Topal Teymurdu. Günahsız Abdullah və ilk Azərbaycan telemüzikli olan Oradan Buradan ona daha geniş şöhrət gətirir. Məşhur, bənzərsiz, ac hərflər televiziya tamaşası Ramiz Həsənoğlunun yaradıcılığından qırmızı xətt kimi keçir. Tamaşa Humay mükafatına layiq görülüb. O, 200-dən artıq müxtəlif səpkili bədii, sənədli, musiqili proqramlara quruluş verib. 2007-ci ildə Anarın ssenarisi əsasında Cavid Ömrü bədii tam metrajlı film çəkir. Hörmətli Cavid əfəndi, mən şəxsən sizin romantikanızı çox sevirəm. Amma olmaz mı biraz sadə yazasız? Hamı başa düşsün. Mənim öz yolum, öz ədəbi təhsil və tərbiyəm. Azərbaycan televiziyası görkəmli rejissor, məşhur teletamaşaların müəllifi, xalq artisti Ramiz Həsənoğlunun yubiley münasibətlə film hazırlamaq qərarına gəlib. Aktyorlar, qrim ustaları, operatorlar, rejissor, bir sözlə çəkiliş qrupu, şərti adı Uzun Yolun Bələdçisi olan filmi yaratmaqla məşğul oldular. Ramiz Həsənoğluna həsr olunan ekran əsərinin rejissoru Elnur Məmmədov, ssenari müəllifi isə Afaq Vasif qızıdır. Topal Teymur, Zəhra xala qızı, Müşk Günaz xanım, Mirzə Fətəli Zərbəli, İzzət Nəfisli və neçə-neçə qəhrəman yenə ekranda görüşür. Onlar bu dəfə rejissor Ramiz Həsənoğlunun başına toplaşırlar. Axı baxmaqdan doymadığımız o sevimli qəhrəmanları ekrana çıxaran da elə Ramiz Həsənoğludur. Filmin çəkilişləri Azərbaycan televiziyası da daxil olmaqla müxtəlif məkanlarda, o cümlədən Balaxanıda, Qobustanda, Şirvanşahlar Sarayında, Hüseyin Cavidin ev muzeyində aparılıb. Bu dəfə isə kameralar, işıqlar Səməd Vurğunun ev muzeyində qurulub. Maraqlı yanaşma tərzidir və kreativ bir ideyadır. Ramiz müəllimə və sənətinə yaxın olan insanlar bax bu layihədə iştirak ediblər. Amma bütün incəlikləri biz danışmayacaq. Görəndə özünüz bunun şahidi olacaqsınız.